Asif balamızın 2 yaşı tamam olur. Bir müretten yoldura alkışlar gelsin. Tebrik ediyoruz. Allah saklasın güzel balamızı. Böyle balalar olsun inşallah. Ve güzel bir alt yılmanızı, donatlarınızı etsin.
olsun. Ve bilirim ki bugün deyir o şad gün, şad günə qarışıb. Düzü burada görmədim. Təbii ki, xanımlarımız bugün əyləşdiyi üçün bəylər yoxdur. Bir dənə gözümüncüğümüz var da. Ramin buradadır. Ramin'i o kadar çok seviyorum ki, her gün deyirəm mənim oğlumdur. Bugün deyirsən mənim dedim, nəbəm olubi. Sevda ilə axırda dava eləyəcəyik. Və Zarımızın ad günüdür. Özü burada yoxdur. Amma Zar, ürəkdən təbrik edirəm sənə. Arzu edirəm ki, evlənəsən. Evlənəsən olmaya. İnşallah ki. Və elə nəvələrdən düşmüşkən, ad günü düşmüşkən, Zar, sənin də mahnını ifa eləyəcəm. Özün olmasan da, yəqin ki, xəbər gəlib sənə çatacaq. Gözəl bir ad günü mahnısı gəlsin. Sevda xanımın, balaca sevdamızın şərəfinə də nəvələrə aid gözəl mahnılar gəlsin.
başını bu gün bu şer meclisen mahnı değil yanlı gedey söz sesen yürüş başını bu gün bu şer meclisen mahnı değil yanlı Thank you.
Ona da verin biri. Yap birini de verin. Gözde, gözde verin. Bunu istiyse. Bunu. Ha? Al istiyse bunu. Bunu. Bu yoktu. O. Aa, burada dur, burada dur. Aa, sağ ol. Gel sen öpün git bir tane. Öpün sen bir tane. Yok, sen öpünme. Ben size konfet verdim aha. Gel sen öpün git. Bir tane konfet verdim dedim. Oy, hoş. Git. Sen de şaksa. Yemirəm. Yox, yox, o yox. 3 lirə mənim qarnım. Təbii. Yox, yox, 3 lirə qarnım. Yemirəm o qoy.